Məşhur fitness ustası Kamil Zeynallı Novruz bayramı tətilindən istifadə edərək Rusiyaya istirahətə yollanıb. ŞOTV-nin məlumatına görə Kamil Rus hamamını çox sevdiyi üçün elə yolunu məhz oradan salıb. Öncə isti hamamda uzanıb, Rus adəti ilə qaynar su ilə çimən Zeynallı, daha sonra oradan qaça-qaça çıxaraq qarın üstünə uzanıb. Üzərini qarla örtən idmançı bununla da kifayətlənməyib. O buz kimi soyuq su ilə dolu hovuza girib. Oradan çıxan kimi isə yenidən Rus hamamına qayıdıb. Onun bu halı isə dostu tərəfindən lentə alınıb. Kamil isə bu anları elə şəxsi Instagram hesabında izləyiciləri ilə paylaşıb. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.